Moskvada Rusiya-Azərbaycanlı Gənclər Birliyinin ənənəvi Novruz Amor tədbiri çərçivəsində bu il Ethno Fashion Amor gecəsi təşkil edildi. Müasirliyi və tarixi özündə birləşdirən gecədə Azərbaycanın adət-ənənələri, musiqisi Rusiyalılara yeni üslubda təqdim edildi. Çıxış edən Azərbaycan Gənclər Birliyinin sədri Ceyhun Hüseynov vurğuladı ki, birliyin fəxri sədri olan Heydər Əliyev Fondunun vitse prezidenti Leyla Əliyevan rəhbərliyi ilə yaradılmış Gənclər Birliyi Azərbaycan tarixinin və mədəniyyətinin Rusiyada təbliğinə xüsusi diqqət yetirir. Azərbaycan xalqına aid olan bir çox ornamentlər və simvollar var ki, və onların əksəriyyəti də bizim ən böyük bayramımız sayılan Novruz bayramında əks olunub. Və biz istəyərdik ki, bizim qonaqlarımıza, Moskva şəhərinin sakinlərinə və qonaqlarına Azərbaycan xalqına aid olan ən gözəl, ən maraqlı ornamentləri və simvolları və onların tarixi haqda, bu bayram haqda ümumi məlumatı çatdırmaq və bizim fikrimizcə ən gözəl bunu eləmək üçün yol bizim Azərbaycan müasir dizaynerların yaratdığı geyim əsərlərini nümayiş etdirməkdir. Milli musiqilərin yeni, müasir üslubda gənclərimizə, eləcə də Rusiyanın ictimaiyyət və mədəniyyət xadimlərinə nümayiş etdirilməsi, azərbaycanlı dizaynerlərin milli ornamentlərdən istifadə edərək təqdim etdiyi geyimlər tədbirdə böyük rəğbətlə qarşılandı. Меня впечатлил показ. Дело в том, что настолько современно. Sərgi və milli moda nümayişi məni heyran etdi. Göstərilənlər çox müasirdi və Azərbaycanın milli geyimləri ilə qarışan elementlər çox möhtəşəm görünürdü. Qızların geyimləri təqdimatı da çox gözəl idi. Bu gözəlliyin nümayişi ilə yanaşı Azərbaycanın milli musiqisinin ifası mədəniyyət ruhunu daha da yüksəltdi. С национальными инструментами, с выступлениями артистов это всё поднимает дух культуры. Мероприятие нам очень понравилось, как всегда все проведено на высшем. Keçirilən bayram tədbiri hər zaman olduğu kimi çox gözəl təşkil olunub və çox şadıq ki, bizim öz kolleksiyamızı təqdim etmək üçün belə imkanımız var. Ən əsası kolleksiyamıza böyük diqqətin şahidi olduq. Biz öz brendimizdə qadınlığı, gücü və zərifliyi birləşdirmək niyyətindəyik. Ethno Fashion Amor gecəsi Azərbaycan milli musiqisi və rəqslərinin ifası ilə davam etdirildi. İqbal Qaroğlu, Real Televiziyasının Rusiya Bürosu, Moskva.